Salam əziz izləyicilərim, kanalımda xoş gördük. Bugün sizinlə perpetuyun turşusunun hazırlanması qaydasını çəkib bölüşmək istəyirəm. Əvvəlcədən 5 dəstə perpetuyunu yaxşıca yuyuruq, aş üzərində süzürük. Perpetuyunda bildiyimiz kimi qara, burada toxumlar olur. Çalışın o toxumlar təmizlənsin. 1 stəkan, xrustal stəkanı ilə 200 ml üzüm sirkəsi götürürük. 2 çox da dolu olmayan xörək qaşığı duz və 2 çay qaşığı şəkər tozu. 1 orta ölçülü sarımsaq istifadə edəcəyik. Sarımsaqlar iri olduğu üçün bu şəkildə mən böldürəm. Perpetuyun turşusunun sarımsağı nə qədər bol olarsa, bir o qədər dadlı olacaq. Perpetuyunlar əgər iridirsə, biz onları 3 hissəyə bölürük. Kim istəsə 2 hissəyə də bölə bilər. Mən 3 hissəyə bölürəm və 2 kilo balonumuza yerləşdirirəm. Üzərinə sarımsaq əlavə edirəm və bu şəkildə perpetuyunları balonumuza doldururuq. Taxta qaşıq götürürük. Taxta qaşıq vasitəsilə perpetuyunları balonun içinə sıxırıq. Balonumuza çox da dolu olmayan 2 xörək qaşığı duz əlavə edirik. 2 çay qaşığı şəkər tozu əlavə edirik və 1 stəkan üzüm sirkəsini yavaşca əlavə edirik. Ən sonda isə qaynar-qaynar su əlavə edirik. Qapağını bağlayırıq və bu şəkildə yerlədirik ki, bütün ingredientlər qarışsın. İstəsəniz qışa da saxlaya bilərsiniz, istəsəniz 2-3 gündən sonra hazır olur və yiyə bilərsiniz. 2 gün keçdikdən sonra turşunu açırıq və dadına baxırıq. Siz də hazırlayıb, afiyetlə yiyə bilərsiniz, çox ləzzətlidir. İstəsəniz qışa da saxlaya bilərsiniz. Kanalıma abunə olmağı unutmayın. Gələn videolarımızda görüşənə dək.